Son aylar kommersiya banklarının öz daxili resursları hesabına ipoteka kreditləri ilə bağlı təklifləri artmağa başlayıb. Dövlət ipoteka kreditləri 7-8% olduğu halda bəzi banklar 5-6% ipoteka kreditləri təklif edirlər. Faizlərin azalması ev almaq istəyən insanların ipoteka kreditlərinə marağını artırır. Bugün biz baxsaq, rəsmi iş yeri olmayan vətəndaşlar güzəşli və yaxud digər ipotekalardan yararlana bilmirlər. O baxımdan daha çox vətəndaşlar bank daxili kreditlərə müraciət edirlər ki, onların da faiz dərəcəsi daha yüksək olur. Düşünürəm ki, kreditlərdə müəyyən yumuşalmalar, faiz dərəcəsinin aşağı salınması və şərtlərin asanlaşması daşınmaz əmlak bazarında çox ciddi canlanmaya səbəb ola bilər və alıcı kütləsini artıra bilər. Əmlak eksperti Elnur Fərzəliyevin sözlərinə görə, kommersiya banklarının yeni şərtlərlə təqdim etdiyi ipoteka kreditləri əmlak bazarına təsir göstərəcək. Çünki yeni təkliflərdə limitlərin daha geniş olması nəzərə çarpır. Ekspertlər faizlərin azalmasının əmlak bazarında qısa müddətli deyil, orta və uzun müddətli dövrdə özünü göstərəcəyini düşünür. Təbii ki, bu bazarda dövlət yenə aparıcı oyunçu olaraq qalacaq. Lakin kommersiya banklarının bu bazara daha aktiv sürətdə müdaxiləsi, 5-6-7% ilə kreditlərin, ipoteka kreditlərinin, uzun müddətli ipoteka kreditlərinin təklif etməsi əhalinin mənzil alışı sahəsində imkanlarını daha da genişləndirəcək və bu sahədə rəqabətin artması şərtləri də daha da yaxşılaşdıracaq. Yeni ipoteka şərtlərinin meydana çıxması isə onu deməyə əsas verir ki, gələcəkdə digər daşınmaz əmlakların da ipoteka kreditləri ilə alınması mümkün olacaq. Qeyd edək ki, kommersiya banklarının təklif etdiyi yeni şərtlərdən fərqli olaraq dövlət ipotekasında limitlər var. Bu limitlər bir qayda olaraq ümumi ipotekada 150 min, güzəşli ipotekada isə 100 min manatdır. Nilufər Səlim, Sədrəddin Mirzəyev, Telesəhər.